Azərbaycan Prezidenti cənab İlham Əliyevin zəlzələ bölgəsinə səfərləri zamanı xeyli vətəndaş məktubla ölkə başçısına müraciət etdilər. Məktubların 30% zəlzələrinin yaratdığı fəsadlar evlərin bərpası, küçənin olmaması ilə bağlı olub. Çox mənzilli binaların istismarına icazəsinin verilməməsinin sadələşdirilməsi haqqında fərmanın icrası ilə bağlı keçirilən müşavirədə Fövqəladə Hallar Naziri General Polkovnik Kamaləddin Heydərov deyib. Nazir qeyd edib ki, fərmanda öz əksini tapmış qərarların icrası qısa müddətdə təmin ediləcək. Biz rayonlarda vətəndaş qəbulu keçiririk. Belə görüşlər zamanı məlum olur üçün, məsələn, vətəndaş 60 ildir bir evdə yaşayır, lakin onun çıxarışı yoxdur. Ərazini zəbt olunub və vətəndaş öz tənbəllik edib. Niyə mülkiyyət hüququ haqqında şərtənəmə almayıb? Bütün səbəblər araşdırmalıdır. Cənab Nazir açıqlamasında bunları bildirir.